Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Buzovna Vişnyovka yolunda yerləşən Vişnyovka 2 qəsəbəsində bu gözəl paket kupçalı bağ evini təqdim edəcəm. Ev 9 sotun içərisindədir, yerdən kürsüdə tikilib. İstəyirəm əvvəlcə evin həyətini sizə ətraflı göstərim. Videomuzun sonunda evin içərisində daxil olub göstərəcəm. Və onu qeyd edim ki, evin arxa tərəfində də bu gördüyünüz qədər həyəti var. Evin arxasında futbol meydançası var. Hər birini sizə göstərəcəm və səbirli olun, videomuzu sona dək izləməyiniz məsləhətdir. Çünki inanılmaz qiymətə satılır. Bu evin ön hissəsində yerləşən qaraj hissəsidir. Evin hər tərəfi yaşayış yeridir. 172 və 168 sayılı marşrut evin 500 metr məsafəliyindən keçir. Evin həyətində əlavə sanitar qovşaq yerləşir. Həyətində həm dekorativ, həm də meyvə ağacları yerləşir. Evin ön hissəsindən də arxa tərəfindən də evə daxil olmaq mümkündür. Ümumilikdə 9 sotun içərisindədir. 4 otaqdır. Ümumi sahəsi 145 kvadrat metrdir. Sənədi evin və torpağın kupçasıdır. Evin sağ və sol tərəfindən arxasına keçmək olur. Arxasındakı futbol meydançasını indi sizə təqdim edəcəm. Çox gözəl, bağlı, bağçalı evdir. Asfalt yoldan 100 metrə çəri dönürsünüz. Kim alacaqsa Allah xeyir versin inşallah. Yayda istirahat eləmək üçün çox gözəl və əlverişli bağ evidir. Qazı, suyu, işığı daimidir. Şəxsi özünə tikilən evdir və onu da qeyd edim ki, bütün əşyaları ilə birlikdə satılır. Baxın, bu həyətində olan futbol meydançasıdır. İndi isə yavaş-yavaş daxil olaq, evimizin içərisini sizə təqdim edim. Həyətində əl bulağı var. Evin fasadı arxa tərəfdən də, ön tərəfdən də kabançıq daşlarından döşənilib. Və arxa hissəsi gördüyünüz kimi balkon şəklində dizayn edilib. Evin qiyməti isə 125 min manatdır. Real alıcı olarsa qiymətdə cüzi bir endirim oluna bilər. Sənədi evin və torpağın kupçasıdır. Evin dörd tərəfi də qoşadaşda tikilib. Bu evin dəhlizi. Dəhliz, mətbəx, sanitar qovşaq hər biri istif oldu. Videoda gördüyünüz bütün əşyalar evin içərisində qalır. Qiyməti bir daha qeyd etmək istəyirəm. 125 min manat. Real alıcıya endirim ev sahibi tərəfindən olunacaq. Çox gözəl evdir.
Ve tikinti zamanı çok keyfiyyətli materiallardan istifadə edilib. Məlumatları bir daha sizə qeyd edirəm. 9 sotdadır, yerdən kürsüdədir. 4 otaq əşyaları ilə satılır. Bu evin hamam otağıdır. Hamamının aksesuarları da var. Solda qonaq otağı var. Sağda kiçik bir kladovka var. Qonaq otağından və mətbəxindən birbaşa evin arxa tərəfinə, balkonuna çıxışı var. Evin aboyları var. Bahalı lüstürlərdən istifadə edilib. Həm dəhlizdən, həm mətbəxdən, həm də qonaq otağından evin arxasına çıxa bilərsiniz. Onu bir daha qeyd edim ki, evin mətbəxi də istif oldu. Mətbəx mebeli də var və satış zamanı evin içərisində qalacaq. Evlə bağlı əlavə sualınız olarsa, buyurun zəng edin, məlumat alın. Təqdimatımızı və evi bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Sonra da gizlədiyiniz üçün təşəkkür edirəm.